بسم الله الرحمن الرحيم الله يرضي صلى الله عليه وسلم bizlərə qəbirsanlıqların yanından keçəndə bu duanı deməyə öyrətmişdir və tövsiyə etmişdir ki, bu duanı deyək. Əs-salamu aleykum əhləd-diyar minəl-müminin vəl-müslimin və innə inşəəllahu bikum lahiqun əs-əlullahə lənə və ləkumul-afiyyə. Salam olsun sizə, ey müsəlman və mömin kəslər. Və biz də vaxtı çatanda gəlib sizə qovuşacaq. Allahdan sizlər və bizlər üçün afiyət və rəhmət arzu edib istəyirəm.